Şükürlük yad elədiniz. Bu danışma, danışamıram. Ağır dərddir. Bütün şəhidlərimizə rəhmət eləsin, yaralarımıza Allah şəfa versin. Nə deyə bilər? Vətən bizimdir, vətəni ki verməlisə biz də canla başla borcumuzdur. 93-cü ildə mən də dünkü günü qardaşım ki. Bir məlumat ki, yəni səhər saatlarında aldıq məlumatı, ağır itkidir bizim üçün, ailəsi üçün çox ağırdır. Amma neynəmək olar, yəni bu yağı düşmənə qarşı mübarizədə hər şeyi gözümüzün önünə almışıq. Hər an hər şey ola bilir. Qismət alın yazsın.